Son illərdə iqtisadi inkişaf templərinə görə dünyada ön sırada olan Azərbaycanda qeyri-neft sektorunun inkişafına xüsusi diqqət göstərilir. İqtisadiyyatımızın neft amilinin asılılığının azaltılmasına xidmət edən qeyri-neft sektorunun inkişafı indi bir çox sahələrin tərəqqisi ilə müşahidə olunur. Prezident İlham Əliyev bir neçə mühüm sahə ilə yanaşı turizmin inkişafını da Azərbaycanda qeyri-neft sektorunun əsas sahələrindən biri elan edib və bu istiqamətdə atılan adımlar artıq öz bəhrəsini verir. Qəbələdəki Tufan, Dağ, Xizək, Yayqış istirahət kompleksi bu sırada mühüm yer tutur. Bu iri kompleksin inşası göstərir ki, Azərbaycanda turizmin inkişafına və bu sahədə infrastrukturun yaradılmasına xüsusi diqqət göstərilir. Paytaxtla yanaşı indi bu prosesə regionlarda cəlb olunub və bölgələrimizdə iri miqyaslı turizm layihələri icra edilir. Prezident İlham Əliyevin rəhbərliyi altında geniş miqyaslı tədbirlərin həyata keçirilməsinin nəticəsidir ki, son bir neçə ildə dünyanın ən məşhur otel brendləri Azərbaycana gəlib. Ölkədə çoxsaylı 5 ulduzlu otellər istifadəyə verilib. 2011-ci il Azərbaycanda turizm ili elan edilib. Son 2 ildə inşası sürətlə davam edən Tufan, Dağ, Xizək, Yayqış istirahət kompleksi də ölkəmizdə turizmin yeni istiqamətinin meydana çıxması baxımından xüsusi əhəmiyyətə malikdir. Dövlət başçısı Respublikanın bütün regionlarında olduğu kimi Qəbələyə etdiyi mütəmadi səfərlər zamanı kompleksi gələrə burada aparılan tikinti işlərinin gedişi ilə tanış olub. Yanvarın 3-də Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Qəbələdəki Tufan, Dağ, Xizək, Yayqış istirahət kompleksinə gəldilər. Layihə çərçivəsində indiyə qədər Tufan, Dağ, Xizək, Yayqış istirahət kompleksində nəhəng infrastruktur yaradılıb. Avtomobil yolunun çəkilməsi, torpaq sürüşmələrinin qarşısının alınması üçün mühafizə tədbirləri görülüb. Dövlət başçısına məlumat verildi ki, ərazidə insanların rahat istirahəti üçün hər cür şəraitə malik infrastrukturun, o cümlədən mehmanxana, ofislər, uşaqlar üçün istirahət güşəsi və digər müvafiq obyektlərin yaradılması istiqamətində işlər davam etdirilir. Xizək kompleksinə yaxın ərazidə golf resort, idman və istirahət mərkəzinin tikintisi də nəzərdə tutulub. Kompleksin tikintisinin birinci mərhələsi çərçivəsində 4 kanat xətti tam inşa olunub. 10 xizək yolundan 5-ində inşaat işləri başa çatıb. Digər işlər isə mərhələli şəkildə həyata keçirilir. Bu qış mövsümündə kanat xətlərində gəzinti, fiziklə sürüşmək və yaşa obyektlərinin xidmətlərindən istifadə etmək mümkün olacaq. Burada turistlərin istirahətinin təşkili məqsədi ilə restoranlar da yaradılıb və onların hamısında qonaqların istirahətinin yüksək səviyyədə təşkili üçün hər cür şərait qurulub. Onu da deyək ki, bu nəhəng istirahət məkanı ilin bütün fəsillərində turistlərə kanat gəzintisi, qış mövsümündə xizəklə sürüşməyə, xizəkçilik məktəbindən otel və digər xidmətlərdən istifadə etməyə geniş imkanlar verir. Prezident İlham Əliyevə kompleksin yönləndirici planı və ikinci mərhələ çərçivəsində görüləcək işlər barədə məlumat verildi. Kompleksin əhəmiyyətini artıran mühüm amillərdən biri də burada turistlərin trassa sistemini özlərinə uyğun seçmə imkanının olmasıdır. Belə ki, hər bir qonaq enmə zolağı, maillik və çətinlik dərəcəsinə görə trassa seçə bilər. Bütün Dağ-Xizək trassası süni qar yaratma generasiya sistemi ilə təchiz edilib. Bütünlükdə
Tufan, Dağ, Fizek, Yay, Qış istirahət kompleksi gün ərzində 3000 nəfərə xidmət göstərmək imkanına malikdir. Bu layihənin reallaşdırılması Respublikada Dağ, Fizek idmanı və digər qış idman növlərinin inkişafı üçün də hər tərəfli imkanlar açır. Bu, gələcəkdə qış idman növlərində milli idmançılarımızın yetişməsində əvəzsiz rol oynayacaq. Bir məqamı da vurğulayaq ki, Azərbaycan isti iqlim qurşağında yerləşməsinə baxmayaraq, nadir ölkələrdəndir ki, ən yüksək dünya standartlarına cavab verən nəhəng qış, turizm infrastrukturları və kompleksləri yaradır. Bu da təbii ki, ölkəmizin hər tərəfli sürətli iqtisadi tərəqqisinin turizmin inkişafına dövlət səviyyəsində göstərilən diqqətin təzahürüdür. Həm Qusar rayonundakı Şaxdağ qış yay turizm kompleksində, həm də Qəbələdəki Tufan Dağ Fizek qış yay istirahət kompleksində görülən işlər Azərbaycanın turizmin inkişafı sahəsində əldə etdiyi uğurların miqyasını göstərir. Prezident İlham Əliyevin uzaqgörənliyi sayəsində Qəbələdə bir neçə il öncə turizmin inkişafı ilə bağlı görülən işlər, bu çərçivədə onlarla otelin tikilib istifadəyə verilməsi də bu prosesə indi mühüm töhfə verir. Sonra Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva kompleksin Riverside kanat xəttinin aşağı stansiyasında oldular. Bu stansiyanı kompleksin girişi də adlandırmaq olar. Burada turistlərin istirahəti üçün hər cür şərait yaradılıb. Xizəklərin satışı və kirayəsi xidmətlərini göstərən ayrıca bölmə qurulub. Bundan əlavə, ərazidə idman malları mağazası və kafe də fəaliyyət göstərir. Yaradılan şərait bir daha təsdiqləyir ki, artıq turistlər ilin bütün fəsillərində Qəbələnin qonaqları olacaq. Yay mövsümündə minlərlə qonağı qarşılayan Qəbələ bundan sonra qışda da turistlərin maraq göstərdiyi əsas məkanlardan birinə çevriləcək. Artıq Tufan, Dağ, Fizek, Yay, Qış istirahət kompleksi ölkəmizin turizm brendi kimi çıxış etməyə başlayıb.